Şairə Esmura Günəşin şəhid Elnur İsmailova həsr etdiyi şeir. Əkiz bacın ananın tək ümidi dayağı sönüb onun evində oğul adlı çırağı. Səndən sonra dözmədi baban dərdə azara. Dəyişdi dünyasını, o da çökdü məzara. Anan geyimlərini dəyişib qaralarla. Atan göz yaşı tökür ən acı duyğularla. Necə dözək şəhidim, necə təsəlli edək, necə səbir diləyib balan dönəcək deyək. Şəhidlər dönmür axı cənnətin ocağından. Onlar ayrılır, qopur ananın qucağından. Göz yaşına çevrilir, süzülür yanaqlarla. Adını möhürləyir titrəyən dodaqlarla. Cənnət mələyi Minnur, ruhun şad olsun şəhid. Sən tarixi yenidən yazan igidsən igid. Unutmarıq biz səni, ömür keçsə də inan. Sən olmusan əbədi, ürəklərdə yaşayan.